Moldova'dan olan Sadə Təqaüdçü, Almanya'da biznes sahibi ve Macaristan'da bir sıra iaşə obyektlerinde çalışanlar. Onlar karşıdan gelen soyuq havada enerji böhranının yaşanmaması için bir araya toplanıp. Artan qiymət, yaşanan qaz böhranı əhalinin qayğılarını artırıb. Georgi Redulescu Moldovanın paytaxtında yaşayır. O heç vaxt düşünmürdü ki, 21-ci əsrdə odun peçindən istifadə etməli olacaq. Ölkədə qazın qiymətinin artmasına görə sadə pensiyacı bu qış evini daha ucuz yanacaq növü ilə qızdırmaq məcburiyyətində qalıb. Kommunal ödənişlərimiz 3 dəfə hətta daha çox artıb. Bu kifayət qədər çətindir. Çünki pensiyamız azdır. Yaxşı ki, övladlarım mənə kömək edir. 90 ildiki Engelbert Schlechtermin ailəsinin çörək və şirniyyat sexi var. Zəngin tarixə malik olan bu çörəkxana hələ 2-ci Dünya Müharibəsindən əvvəl fəaliyyətə başlayıb. İndi isə Engelbert Schlechtermin enerji qiymətlərinin artması səbəbindən atasının ona miras qoyduğu biznesi bağlamaq məcburiyyətində qalıb. Son vaxtlar yanacağın qiymətində inanılmaz artım var. Bu artım nəyinlə əlaqədardır? Məncə bir neçə böhranın dalbadal yaranması buna səbəb olub. Macaristanda yerleşen kafenin nümayəndəsi Richard Kovac ise enerji sərfiyyatını azaltmaq için yollar axtarışındadır. Kifayət qədər çətin vəziyyətdəyik, lakin biz buna görə işıqları söndürə və qonaqlarımızı qaranlıqda oturmağa məcbur edə bilmərik. Avropada yaranan enerji böhranı isə bu ölkələrdə yaşayan sakinlərin ciddi etirazı ilə qarşılanır. Bu etiraz aksiyalarından biri də Belçikada keçirilib. 10 min insan enerji ve ərzaq məhsullarının bahalaşması əleyhinə şüarlar səsləndirərək hükümeti insanları çətin vəziyyətdən çıxarmağa səsləyib. Oxşar aksiyalar Moldova, Xorvatiya, Almanya, Avstriya ve Çex Respublikası kimi digər Avropa ölkələrində də keçirilib. Fərqli ölkələr, fərqli etirazlar, lakin bütün etirazçıların tələbi eynidir. Enerji böhranının aradan qaldırılması üçün təcili tədbirlər görülməlidir. Fransa bərpa olunan enerji mənbələrinə, xüsusən də dəniz külək stansiyalarına diqqət yetirmək qərarına gəlib. Almanya isə qışdan çıxmaq üçün 3 atom elektrik stansiyasını bağlamaq planını dayandırmaq qərarındadır. Hollandiya üzən zavod açaraq Avropadan kənarda qaz idxal etmə imkanını 2 qat artırıb. Nəticə itibarilə pis vəziyyətə düşən Avropa ölkələri təcili bu böhrandan çıxış yolları axtarır. Fidan Şakirqızı, Mariya İvazova, İTV Xəbər.